Salam, əziz 11-cilər. Bugünkü Azərbaycan dili dərsində xoş gördük sizi. Dostlar, ötən dərslərin birində Azərbaycan mətbuatı haqqında təqdim olunmuş mətn üzərində iş aparmışdıq. Və həmin mətnlə tanışlıqdan sonra müxtəlif yazı tiplərindən istifadə edərək bir mətn qurmağınızı da tövsiyə etmişdim. Gəlin biz bugün referatın hazırlanması ilə tanış olaq. Əlbəttə ki, bu barədə müəyyən məlumatlara maliksiniz. Yalnız orta məktəbdə deyil, digər pillələrdə də referat hazırlanmaq üçün müəyyən mənbələrə müraciət etmək məcburiyyətində qalacaqsınız. Elə isə gəlin referata verilən tələblər, referatın hazırlanması və digər məqamlarla sizinlə bərabər bugün işləyək. Uşaqlar, qeyd etdiyim kimi, mən bugün referat hazırlığında sizə Azərbaycan mətbuatının keçdiyi bir yolla bağlı bir referat hazırlanmağı tövsiyə edirəm. Təbii ki, bu bir nümunədir. Siz istənilən mövzuda referat hazırlaya bilərsiniz və gəlin həmin nümunə üçün sizə təqdim etdiyim ardıcıllıqla tanış olaq. Mən burada mətbuatla bağlı olduğuna görə bir neçə aforizm qeyd etmişəm və həmin aforizmlərlə tanış olaq, böyük sürətlə nəşr edilən qəzetin hətta nöqsanları da maraqlıdır. Çox ləng nəşr edilən ensiklopediyanın hətta kəşfləri də maraqsızdır. Digər aforizm isə mətbuat millətin ortaq səsidir və ya Allah eləməsin ki, vəziyyət qəzetlərin yazdığı kimi pis olsun. Bax, bu aforizmlərlə referatımıza bir keçid etməyə çalışırıq. Referat hazırlayarkən nələri nəzərə almalıyıq? Mövzuya diqqət edin, Azərbaycan mətbuatının inkişaf yolu. Bu bizim mövzumuzdur. Bəs biz referat üçün hansı adı məqsədə uyğun hesab edirik? Həsən bəy Zərdabi Məktəbi və müasir mətbuat. Dostlar, bildiyimiz kimi, bizim mətbuatımızın əsasını Həsən bəy Zərdabi qoymuşdu və Həsən bəy Zərdabi məktəbi zaman-zaman davam etdirilmişdi. Müasir dövrdə də Həsən bəy Zərdabi məktəbi davam etdirilir. Və bizim referatın həcmi necə nəzərdə tutulub? Biz düşünürük ki, referatınız 8-10 səhifə həcmində olarsa, təbii ki, daha məqsədə uyğun olar və 8 səhifədən az olan referat işinin yoxlanılması məqsədə uyğun deyil. Çünki 8 səhifədən az olan referatda mövzu tam əhatə olunmayacaq. Bu baxımdan biz düşünürük ki, ən azından 8 səhifəlik bir referat hazırlamaq məqsədə uyğundur. Yazı işi səliqəli, aydın xətlə yazılmalıdır. Ədəbi normalara təbii ki, ciddi şəkildə əməl olunmalıdır. İstifadə edilmiş mənbələr dəqiq göstərilməlidir. Siz referat işində müxtəlif mənbələrə müraciət edəcəksiniz və həmin mənbələrin dəqiq göstərməyiniz zəruridir. Və referat mətninin formatına gəldikdə isə, şrift arial 12-14 ölçüdə yazılması nəzərdə tutulur. Sətirlər arası intervala gəldikdə 1,5 şəklində, orientasiya kitab səhifəsi şəklində özün göstərəcəkdir, kağız formatı isə A4 formatına uyğun olmalıdır. Referatın səhifələrini, titul və mündəricat səhifələri istisna olmaqla, lakin onlarda nəzərə alınmalıdır, səhifənin altında, ortada nömrələmək lazımdır. Sol və yuxarı sahə 1,1 cm, aşağı 3 cm, sağ 2,5 cm şəklində olmalıdır. Dostlar, digər addımımızda isə cədvəl vərəqin ortasında hər iki tərəfdən mütənasib yerləşdirilir. Cədvəlin nömrəsi və başlığı onun üzərində yazılmalıdır. Birinci rəqəm cədvəlin yerləşdiyi fəsli, ikinci rəqəm isə sıra sayını göstərir. Məsələn, cədvəl 1.2 şəklində göstərilmişdir. Rəsim, foto, diaqram, sxem və qrafiklər mətnin içində və ya ayrıca bir səhifədə yerləşdirilə bilər. Onların da adlandırılması cədvəldəki kimidir. Uşaqlar, qeyd etmək lazımdır ki, digər yazı növlərində olduğu kimi referatda da əgər yerləşdirdiyiniz rəsim, foto, diaqram, sxem, qrafiklər mütləqdirsə, vacibdirsə, onların yerləşdirilməsi mətnin həcminə uyğunlaşdırmalısınız. Belə olduğu halda mətnlə diaqramın, sxemin ölçüsü uyğunlaşmalıdır ki, yəni yazı çərçivədən kənara çıxmasın. Referat yazı işinin alqoritmi.
Mövzunun problemini müəyyənləşdirməlisiniz. Bunun üçün mövzunun adını suala çevirmək də mümkündür. Mövzuya uyğun məqalə və kitablar tapmalısınız. Təbii ki, sizin tapdığınız kitablar və yaxud da ki, məqalələrin sayı 5-dən az olmamalıdır və ədəbiyyat siyahısı tərtib etməlisiniz ki, siz hansı ədəbiyyatlardan istifadə etdiniz. Mənbələrdən qeydlərinizi götürürsünüz, həmin qeydlər üzərində işləyirsiniz, referatın əsas hissəsinin planını tərtib edirsiniz. Təbii ki, referatın əsas hissəsi onun məğzini təşkil etdiyi üçün birinci növbədə plan tərtib olunmalıdır ki, siz nələrdən istifadə edəcəksiniz, hansı şəkildə istifadə edəcəksiniz. Hər fəslin qaralamasını yazmaq tövsiyə olunur. Qaralamanı təbii ki, rəhbərinizə göstərməlisiniz və öz tövsiyələrini verməlidir rəhbəriniz. Rəhbərinizin tövsiyələrindən sonra isə siz referatınızı yaza bilərsiniz. Mətniniz əsasında isə 5-7 dəqiqəlik təqdimat hazırlamalısınız. Hazırlayacağınız referatın mövzusu, mətni elə bir şəkildə olmalıdır ki, təqdimat zamanı siz çətinlik çəkməyəsiniz. Yəni, bunu əvvəlcədən nəzərə almağınız zəruridir. Referatın titul səhifəsini göstəririk. Bu bir nümunədir. Bu nümunə əsasında siz titul vərəqi hazırlaya bilərsiniz. Digər bir məqam isə biz artıq referatımızı düşünək ki, hazırdır və mündəricata nəzər salaq. Giriş isə Azərbaycan dövrü mətbuatının banisi Həsən bəy Zərdabi. Deməli, bizim görəcəyimiz işin əsasında sıralamada birinci dayanan Əkinçinin əsas ideyaları, Əkinçilər və Azərbaycan mətbuatının inkişafı, demək bu mövzuya da müraciət olunubdur. AXC-yə gedən yolda milli mətbuatımız və hər birimizə məlumdur ki, bu yolda milli mətbuatımızın inkişafı və bu yolda görülən çətinliklər, aparılan işlər və nəticələr. Sonra müasir mətbuat, geniş şəkildə bu mövzuya da toxuna bilərsiniz, çünki müasir dövrdə mətbuatın həqiqətən də rolu həyatımızda böyükdür. Bu, hər dövrdə belə olmuşdur, elə bu dövrdə də həmçinin. Müstəqil mətbuatın qaranquşları, həmçinin Həsən bəy Zərdabinin gözü ilə müasir mətbuat, gələcəyi söz yaradır və nəticə. Düşünək ki, bizim referatımız bax bu şəkildə hazırlanmışdır, bu mövzulara toxunulmuşdur və mövzular bir-birindən maraqlıdır. Deməli, sizin təqdimatınız da çox maraqlı şəkildə öz əksini tapacaqdır. Və uşaqlar, gəlirik referatınızın qiymətləndiriləcəyi meyarlarla tanış olmağa. Meyarlar 4 səviyyədən ibarətdir və referatınızın yoxlanılması hansı şəkildə aparıla bilər? Meyarlar göstərilibdir. Mövzu ilə bağlı mənbələri müəyyənləşdirir. Mənbələrdən mövzuya uyğun məlumatları topluyor. Topladığı məlumatları əlaqələndirərək mətn tərtib edir. Mətni referatın strukturuna uyğun tərtib edir və yazdığı referatın məzmununu şifahi təqdim edir. Uşaqlar, artıq diqqət yetirdinizsə, meyarların hər birisi demək olar ki, bizim addımlarımızda öz əksini tapmışdır. Əgər siz həmin addımlara ciddi şəkildə riayət etdinizsə və yaxud da ki, referatınızın hazırlanmasında o istiqamətləri əsas götürdünüzsə, deməli, meyarlara cavab verəcək və sizin referatınız təbii ki, yüksək qiymətləndiriləcəkdir. Belə, inanıram ki, sizin yazacağınız referat çox maraqlı alınacaq və siz fənn müəllimlərinizlə bu barədə məsləhətləşib müəyyən tövsiyələri də ala bilərsiniz. Dostlar, bugünkü dərsimiz bu qədər. Növbəti dərslərdə görüşərik. Salam, əziz 11-ci sinif şagirdləri. Bugünkü dərsimizin mövzusu atomun quruluşu haqqında bor postulatları. Bor nəzəriyyəsi haqqında danışacağız. Bugünkü dərsimizdə atomun enerji səviyyələri və lazerlər haqqında, daha konkret məcburi şüalanma haqqında müzakirələr aparacaq. Dostlar, biz əvvəlki siniflərdə atomun quruluşu haqqında bəzi modellərlə tanış olmuşduq. Belə modellərdən ən birincisini 1903-cü ildə İngilis alimi Joseph Thomson təqdim etmişdi. Bu modelin xüsusiyyəti belə idi ki, atom özü radiusu 10^-10 metr olan bir kürə formasındadır və bu müsbət yüklər atomun bütün həcmində bərabər şəkildə paylanıb və atomun daxilində isə elektronlar sanki keksdəki kişmiş kimi paylanmış və atom elektrik zəriflərində neytral olurdu.
Və belə bir modelin əsasında Thomson bəzi elektrik hadisələrini izah etmişdi. Lakin bu hadisə elektromaqnit şüalanmasını, eləcə də radioaktivlik hadisələri bu model əsasında izah etmək olmadı. Daha sonralar isə aparılmış silsilə tədqiqatları nəticəsində Rutherford atomun daha fərqli bir modelini, belə deyək, planetar atom modelini təqdim edir. Bu modelə görə demək olar ki, atomun kütləsinin 99.96% çox kiçik bir hissədə atomun nüvəsində cəmlənib və atomun nüvəsinin ölçüsü atomun öz ölçüsünə baxanda dəfələrlə kiçikdir. Daha konkret nüvənin diametri təxminən 10^-15 metrə bərabərdir və atomun ətrafında isə elektronlar hərəkətdədir. Nüvənin yükü təbii ki, atomun sıra nömrəsinə təyin olunur və sıra nömrəsini biz Z-dən işarə etsək, nüvənin yükü müsbət Z-yə bərabərdir. Atomdakı bütün elektronların yükü isə mənfi Z-yə bərabərdir. Bu modellərin hər ikisinin müəyyən bir çətinliyi var. Belə ki, düzdür, artıq Rutherford təcrübələrindən sonra Thomson modelini inkar etmək gərəkir. Ancaq yenə hər halda belə bir qeyd etmək olar ki, Thomson modelində rəqsə hərəkət edən elektronlar Rutherford modelində isə nüvə ətrafında dairəvi orbit üzrə hərəkət edən elektronlar elektromaqnit dalğa nəzəriyyəsinə görə gərək elektromaqnit dalğası şüalandıraydı. Şüalanan enerji hesabına atom dayanıqlı halda ola bilməzdi. Məsələn, biz planetar modelə baxsaq, sırf elektromaqnitizm nəzəriyyəsindən yanaşsaq, nüvə ətrafında hərəkət edən elektronun fırlanma tezliyinə uyğun olaraq elektromaqnit dalğasının şüalanması baş verməli və çox qısa bir müddətdə elektron nüvə üzərinə düşməli idi. Əslində isə atomda bu baş vermir. Bəs atomun daha dəqiq, daha düzgün modeli nə formada olmalıdır? Və bu elektromaqnit dalğa nəzəriyyəsi ilə və yaxud da elektromaqnit şüalanmasının atomla əlaqəsini necə uyğunlaşdırmaq olar, necə tapmaq olar? Belə bir məsələni 1913-cü ildə Danimarka alimi Niels Bohr həll etmiş və o atomun quruluşuna Planckın kvant nəzəriyyəsini istifadə etməklə kvant yanaşması ilə atomun şüalanma məsələlərini izah edir. Və əslində Bohr-un təklif etdiyi bu yarım empirik, yarım kvant, yarım klassik nəzəriyyə şüalanma hadisəsini izah etməyə imkan verdi. Bohr bu modelin, yəni atom modelini əslində planetar modelə bir düzəliş verməklə və şüalanma hadisələrini də qeyd etdiyimiz kimi kvant xassələri olmasını qeyd etməklə dediyimiz çətinlikləri aradan götürdü. Bohr-un təklif etdiyi nəzəriyyə əslində belə deyək, heç bir təcrübə yolla və yaxud da ki, ispata ehtiyacı olmayan təkliflər əsasında qurulmuşdur. Həmin bu təkliflər postulatlar adlanır və birinci postulatında Niels Bohr atomun quruluşunu, onun energetik hallarının xüsusiyyətini araşdırır. Bu nəzəriyyəyə görə Bohr təklif edir ki, əslində atomun energetik baxımdan halı, enerji halı klasik fizika qanunlarına tabi olan şəkildə deyil. Yəni, atomun enerjisi ixtiyari qiymətlər ala bilməz və bu energetik hallar xüsusi kvant hallarıdır ki, həmin bu kvant hallarının hər birisinə müəyyən bir YN enerjisi uyğun gəlir. Bu, N həmin halın nömrəsini qeyd edəcək və belə bir stasionar hallarda atom elektromaqnit dalğası şüalandırmır. Heç birinə şüalanmaya şüalanması baş vermir. Məsələn, bu məsələni biz yanlışlıq hidrogen atom modelində deyək və yaxud da yer atom modellərində baxdıqda, konkret elektronun nüvə ətrafında hərəkət orbitləri var ki, həmin orbitlər üzrə hərəkətdə də belə də ki, şüalanma və yaxud da ki, şüalanması baş verməyəcək. Yəni, orbitlər radiusları ixtiyari qiymət ala bilməz. İkinci postulat isə, yəni yenə Bohr-un təklif etdiyi bu nəzəriyyədə ikinci postulat isə, şüalanma və şüalanma hadisələrini izah etməyə imkan verir. Bohr təklif edir ki, ikinci postulatını təklif edir ki, atom bir stasionar haldan digərinə keçdikdə bir HNMN olan fotonun şüalanması və ya udulması ilə keçid baş verir. Belə ki, həmin bu HNMN, yəni enerji HNMN-ə bərabər olan foton iki energetik halın enerji fərqinə bərabər olmalıdır. Əgər keçid zamanı atom yuxarı enerji səviyyəsindən aşağı enerji səviyyəsinə keçirsə, bu zaman şüalanma tərsinə keçid olursa, şüalanması
baş verir. Və şüalanan fotonun enerjisini qeyd etdiyimiz kimi o stasionar hallara enerji fərqinə bərabərdir. Buradan biz şüalanmanın tezliyini təyin edə bilərik. Bu YM çıxılsın, YM bölünsün H kimi və yaxud da ki YM bölünmüş H çıxılsın, YM bölünmüş H kimi də verə bilərik. Şəkildə diqqət edin dostlar, burada belə bir məsələ var. Əgər atomdakı elektron kənar orbitdədirsə, daha uzaq orbitdədirsə, o nüvəyə yaxın orbitə keçərkən bu uyğun gəlir yuxarı enerji səviyyəsindən aşağı enerji səviyyəsinə keçidə uyğun gəlir. Bu halda elektromaqnit dalğasının şüalanması baş verir. Digər halda isə yox, əgər atom kənardan enerji udubsa, bu halda elektron öz orbitini dəyişərək nüvədən bir qədər də uzaqlaşır. Daha yüksək enerjili hala atom keçir. Bohr nəzəriyyəsi bizə atomun enerji səviyyələrini fərqləndirməyə imkan verir. Məsələn, Bohr öz nəzəriyyəsini konkret olaraq hidrogen atomunun enerji səviyyələrinin hesablanmasına, aydınlaşdırılmasına tətbiq edib. Belə ki, o hidrogen atomunun enerjisini iki enerjinin cəmi kimi baxır. Bir nüvə ilə elektron, nüvə ətrafında hərəkət edən elektronun qarşı təsirinin, yəni Coulomb qarşı təsirinin enerjisi, bir də elektronun kinetik enerjisini cəmləməklə enerjiləri hesablayır və burada bir xüsusi kvantlama qaydasını tətbiq edir. Bu qayda haqqında siz inşallah yəqin ki, ali məktəb kursunda tanış olacaqsınız. Belə ki, həmin kvantlama qaydası imkan verir ki, elektronun nüvə ətrafında hərəkət etdiyi orbitlərin radiuslarını qiymətləndirək və məlum olur ki, bütün bu hesablamalarla göstərilir ki, atomun enerjisi, hidrogen atomun enerjisi bir YM bərabərdir, -0 bölmüş N kvadratı kimi təyin olunur. Buradakı N cəmiyyətinə biz baş kvant ədədi deyəcək. Təbii ki, bu birdən başlayaraq qiymət, natural qiymətlər alır, birdən başlayaraq qiymətlər alır. Buradakı Y0 cəmiyyəti isə hesablama zamanı 13.6 elektron volta bərabər oldu. Və beləliklə biz o dediyimiz stasionar halların hər birisini nömrələsək, məsələn N1 olarsa, təbii ki, Y1 bərabərdir Y0, -Y0 olur. Bu əsas enerji halıdır və bu halda atom heç bir şüalanma yarada bilməz. Həmin atom daha dayanıqlı halı məhz Y1 halıdır. Bu halda enerji -13.6 elektron volta bərabər olur. Daha sonra ikinci energetik hala keçdikdə isə, fikir verirsinizsə, həmin halın enerjisi 2-nin kvadratı dəfə, yəni 4 dəfə, ədədi qiyməsi 4 dəfə azalır və sonraki təbəqələrdə isə bu enerji 9 və uyğun olaraq ədədi qiyməsi 16 dəfə azalır. Əgər N sonsuz böyük olarsa, yəni daha böyük kvant ədədlərində enerjinin qiyməti 0-a yaxınlaşır. Dostlar, burada bəzi xüsusi məsələlərə diqqət etmək lazımdır. Birinci şərt budur ki, N-in qiyməti böyüdüksə, o energetik səviyyələr arasındakı fərqlər azalır. Məsələn, Y1 ilə Y2 arasındakı fərq daha böyükdür. Məsələn, Y8 ilə Y9 arasındakı fərq daha kiçik olur. Bu bir məsələ. N-in sonsuz böyük olan qiyməti o deməkdir ki, artıq elektron nüvədən o qədər uzaqlaşıb ki, həmin bu elektron nüvə ilə qarşı təsiri kəsilib. Və belə olan halda, bilirsiniz ki, hidrogen atomu müsbət yüklü proton və ətrafında hərəkət edən elektrondan ibarətdir. Onda qarşı təsir də itəcək, eləcə də elektron kinetik enerjisi nəzərə alınmırsa, bu halda enerji sıfıra bərabər olur. Hətta bu sıfırıncı səviyyəni belə də qeyd etmək olar ki, yəni artıq dediyimiz kimi elektron atomu tərk edibsə, bu həm də ionlaşma halına uyğun gələr. Biz bununla atomların ionlaşma enerjisi haqqında da təsəvvürlərimizi aydınlaşdıra bilərik. Məsələn, əgər hidrogen atomu əsas enerji halındadırsa, yəni -13.6 elektron volt enerjiyə uyğun gələn haldadırsa, onu ionlaşdırmaq üçün, yəni sıfır səviyyəsinə keçirmək üçün məhz 13.6 elektron volt enerji lazım gələcək. Əgər atom hər hansı bir enerji səviyyəsindədirsə, həmin enerji səviyyəsində ionlaşma enerjisi məhz o enerjinin, o qiymətin modulu onunla bərabər olur. Burada biz keçidləri də nəzərdən keçirək. Əgər görsəniz ki, məsələn, keçidlərin istiqaməti şəkildə görsəndiyi kimi aşağıya doğrudursa, bu şüalanmaya uyğun gəlir. Bayaq qeyd etdiyimiz kimi bu halda elektron daha yaxın orbitə keçir. Yox, əgər oxun istiqaməti yuxarıya doğru yönəlibsə, bu təbii ki, enerjinin udulması və şüa udumaya uyğun gələcək.
Oxun uzunluğu əslində uşaqların enerjinin qiyməti ilə mütənasib olur. Nə qədər oxun uzunluğu böyüksə, deməli uşaqların enerjinin qiyməti bir o qədər böyükdür. Eyni zamanda bunu uşaqlanan dalğanın tezliyi üçün də demək olar, daha böyük tezlikdə dalğanın uşaqlanması ya udulması məhz oxun uzunluğuna görə təyin oluna bilər. Tərsinə uşaqlanmanın dalğa uzunluğu isə daha kiçik uzunluqlu oxlarda böyük olacaqdır. Dostlar, qeyd etdiyimiz kimi hidrogen atomunun şualanması və ya şualanması məsələləri əslində Bohr nəzəriyyəsi qurulana qədər kəşf olunmuşdu və araşdırılmışdı. Və burada bir qeyd etdiyimiz şualanma ilə bağlı təcrübədən çox maraqlı bir nəticə alınmışdı və bir belə deyək, empirik yolla mı deyək, yaxud da ki, riyazi induksiya yolu ilə desək ki, şualanma tezliyi üçün, şualanma tezlikləri üçün bir ifadə alınmışdı. Və həmin bu alınmış, təcrübədən alınmış nəticəni də məhz Bohr nəzəriyyəsi təsdiq edir. Məsələn, biz şualanmanın dalğa uzunluğunu və ya şualanmanın tezliyini təyin etmək istəyiriksə, məsələn, tezlikdən danışaq, bilirsiniz, qeyd etdiyimiz kimi, tezlik iki energetik səviyyənin fərqinin haşa nisbəti ilə təyin olunacaq. Bir sadələşdirmə aparsaq, diqqət edirsinizsə, burada Y0 bölünmüş haşı biz mötərizə xaricinə çıxartdıq. Həmin qiyməti bir R ilə əvəz eləsək bu ifadədə, biz şualanma tezliyi üçün bir maraqlı bir ifadə. R vurulsun, bir bölmüş N kvadrat çıxılsın, M kvadrat ifadəsini almış oluruq. Burada R, Rydberg sabiti adlanır. Və onun qiyməti üst namunda 3, rəq 10-15, burada R, Rydberg sabiti adlanır və onun qiyməti üst namunda 3, rəq 10-15, sayın üstü mənfi 1-ə bərabər olur. Və əslində hidrogen atomunda maraqlı bir şualanma tezlikləri müşahidə olunur. Bu maraqlı cəhdi nədədir? Dostlar, burada bilirsiniz ki, elektromaqnit dalğaları geniş bir diapazona düşür. Bu, infraqırmızı şualamadan tutmuş, radio dalğalardan tutmuş, qamma şualamaya qədər dəyişir. Bunu əvvəlki slaytda izlədiyimiz kimi, nə qədər ki, enerji səviyyələri arasındakı fərq böyükdürsə, şualamanın tezliyi də bir o qədər böyük olacaq. Ancaq orada müxtəlif uzunluqlu oxlarla biz şualanmanı izləmişdik. Belə çıxır ki, məsələ hidrogen atomunda keçidlərdən asılı olaraq müxtəlif tip şualanmalar müşahidə oluna bilər. Bu, infraqırmızı ola bilər, ultrabənövşə ola bilir, hətta görünən işıq da ola bilir. Bu məsələni aydınlaşdırmaq üçün təbii ki, biz aldığımız tezlik ifadəsindən hər hansı bir səviyyə, məsələn, keçidlərə uyğun olan şualanmanı hesablasa, məsələn, 3 səviyyəsindən 2 səviyyəsindən keçid üçün şualanmanı hesabladıqda görürük ki, bu 4.6 vəraq 10-15 Hz-dir. Əgər elektromaqnit dalğalar şkalasına baxsaq, dostlar, görürük ki, həmin bu tezlik qırmızı şualanmaya uyğun gəlir. Və ikinci bir məsələ, əgər 4 səviyyəsində, 2 səviyyəsində keçidi izləsək, burada yenə eyni qaydədə hesablasaq, şualanmanın tezliyi 6.2 vəraq 10-15 Hz-ə bərabər olur. Həmin bu tip şualanma isə qeyd etdiyimiz kimi mavi işığa uyğun gələr. Sonrakı keçidlərdə isə bu göy və bənövşəyə şualanmalara uyğun keçidlər izlənilir və həmin bu tip şualanmanı biz daha sonra, məsələn, içərisində hidrogen qazı doldurmuş qaz boşalma lampasında hidrogen atomunun şualanmasına nail olsaq və ikisi dərikdən keçdikdən sonra məşhur həmin işıq şüasını prizma üzərinə saldıqda dispersiya nəticəsində bir-birindən ayrılan belə bir 4 dənə görünən şualanmanı izləmək olur. Deməli, əslində Bohr nəzəriyyəsi hidrogen atomunun energetik baxımdan enerji halını, ərzə donur şualanma xüsusiyyətlərini tam şəkildə izah edir. Ancaq qeyd etdiyimiz bu şualanmaların bir başqa bir tərəfi də var. Əslində biz görünən işığın və yaxud da ümumiyyətlə işığın şualanmasını, istilik hadisələrində şualanmanı məhz atomların energetik keçidləri ilə, atomlardakı energetik keçidlərlə izah etməliyik. Əvvəlki siniflərdə öyrənmişdik ki, şualanma mənbələri müxtəlif ola bilər. Məsələn, işıq mənbələri kimi müxtəlif mənbələri götürmək olar. Belə mənbələrdən biri, məsələn, lumeset şualanmanı biz misal göstərə bilərik. Bu maddələr soyuq işıq mənbələridir. Bunlarda, məsələn, adi tonqaldakı, közər metalindəki, eləcə də nə bilim, metalların qızdırılması zamanı ərintilərin və yaxud da elektrizərin keçən metalın qızdırılmış tellərindən ayrılan şualanmadan fərqli bir şualanmadır. Həmin bu şualanmalarda, məsələn, gedişə
gedişatı, şuanın özünün gedişatını izləmək üçün yenə qeyd etdiyimiz kimi atomun Bohr nəzəriyyəsinə əsaslanaraq bu məsələni izah etmək olur. Bu qeyd etdiyimiz nümunəsə şualanması müəyyən maddələrin enerji udulması nəticəsində onu təşkil edən atomları həzalanaraq yenidən bir şualanma mənbəyinin çevrilməsinə izah olunan bir şualanmadır. Burada biz müxtəlif maddələrdə bu nümunəsə şualanması müşahidə etmişik. Nümunəsə şualanması məsələn bu ola bilər ki televizorlarda və yaxud da ki radarların ekranlarında, fluoroskop ekranlarda, sonra məsələn bəzi üzü maddələrdə, eləcə də qütub parıltısında və s. biz bu şualanmanı müşahidə edə bilərik. Bu şualanmanın əsas dediyimiz xüsusiyyəti bundadır ki, o gözlə görünməyən şualanmanı qəbul edir və atomlar həyəcanlandıqdan sonra adətən də otaq temperaturundan aşağı səviyyələrdə olan bir şualanma prosesi baş verir. Ancaq daha çox praktiki əhəmiyyət kəsb edən şualanma növlərindən biri ötən əsrin ortalarında müəyyən edilmiş və güclü işıq, həm də monoxromatik işıq, kohərent işıq mənbəyi olan lazerlərin hazırlanması idi. Lazerlər əslində məcburi şualanma ilə işığın amplitudun gücləndirilməsi qurğusudur. Eləməs lazerin adı da bu qeyd etdiyimiz söz birləşməsinin ingilis dilində ifadəsində baş hərflərinin toplusundan yaranır. Lazerin əsas üstünlüyü nədədir? Əslində lazerin mümkünlüyü haqqında ilk fərziyyəni 1919-cu ildə Albert Einstein təklif etmişdi və Einsteinin təklif etdiyi şualanmanın xüsusiyyəti belə idi ki, o atomlardakı adi halda özbaşına baş və spontan şualanmanın idarə olunmasına yönəldilmiş bir fərziyyə idi. Və biz ümumiyyətlə lazer şualanmasının xüsusiyyəti haqqında təqdim etdiyi sıxım əsasında izahat verməyə çalışacağıq. Ümumiyyətlə lazerlər istəyirik kimi veritik enerjisini, elektromaq sahəsinin enerjisinə, yəni lazerin şualanmasına çevirən qurğudur. Lazerin qeyd etdiyimiz kimi iş prinsipi məcburi şualanmaya əsaslanır. Məsələn, biz yenə energetik səviyyələrə görə atomun şualanmasını qeyd etmək istəsək, məsələn, iki enerji halını göstəririk. Burada Y1 və Y2 enerji hallarına baxaq. Əgər kənardan elektromaqnit dalğası düşürsə, atomun daxilində elektron bir səviyyəsinə, iki səviyyəsinə keçir və belə bir səviyyə Y1 əslində əsas halıdır, həyəcanlanma olmayan halıdır, atomun həyəcanlanmamış halıdır. O Y2 səviyyəsinə keçəndə atom bu səviyyədə uzun müddət təbii ki qalmayacaq və bundan təzədən öz əvvəlki halına keçir və bu spontan şualanma zamanı elə udulan fotonun tezliyinə və enerjisinə uyğun bir foton şualanır. Bu cür şualanma əslində elə əvvəlki udulan dalğa ilə koherent bir dalğadır. Və belə bir məsələni bu cür də qoyuluşun etmək olardı. Əgər biz məcburi şualanmanı icra etsək, birinci halda atomu Y1 səviyyəsində Y2 halına keçirdirik, atom həyəcanlanmış hala keçir. Növbəti gələn şualanma, uyğun şualanma gəldikdə isə həmin bu Y2 səviyyəsində həyəcanlanmış atom öz əvvəlki halına qayıtmaq istəyəndə artıq sistemi tərk edən, atomu tərk edən şualanma iki qatına güclənir. Yəni artıq iki foton atomdan şualanmalıdır. Ancaq bu proses adi şualanmada, adi halda izlənilmir. Bu səbəbi ondadır ki, atomlarda bu cür baş verən spontan şualanma bir-birinə əlaqəli şəkildə baş vermir. Əgər atom ikinci halda birinci hala keçirsə, onda kristallın digər bir hissəsində bu işığın udulması baş verir. Ona görə də ümumi götürdükdə belə bir şualanma, məcburi şualanma özbaşına baş verməyəcək və kristallın keçən dalğalar şualanma qismən zəifdir. Bəs belə bir şualanmanı, yəni idarə olunan məcburi bir şualanmanı necə həyata keçirmək olar? Bu işin əslində ideyasında nələr durur? Birinci məsələ budur ki, biz çalışmalıyıq ki, o daha yuxarı həyəcanlanmış halda olan atomların sayını, yəni həyəcan əsas haldakı atomların sayından daha çox olsun. Və bu zaman hər iki prosesdə həm enerji udulması, həm də enerji şualanması baş verəndə ayrılan enerji kifayət qədər böyük olsun. Bunu həyata keçirmək üçün spontan şualanmada bu o qədər də əlverişli olmur. Səbəb nədədir? Səbəb ondadır ki, atom yuxarı enerji səviyyəsində çox qısa bir müddətdə qalır və bu məcburi şualanmanın baş verməsi üçün həmin atomların sayı və yaxud ki, orada yaşama müddəti, olma müddəti kifayət eləmir. Bunun üçün biz, belə deyək, o həyəcanlanmış hal üçün olan səviyyələrin sayını artırmağa çalışmalıyıq. Bu belə bir qurğunu, belə bir səviyyə artımını, məsələn, alüminium 2
o üst kristalında alüminyum atomlarını xrom müsbət üç iyonları ilə əvəz etdikdə belə bir kristal yaratma olur. Bu təbii ki yaqut kristalıdır. Yaqut kristalında əlavə olmuş xrom atomları bizə əlavə enerji səviyyələri, ehtiyat enerji səviyyələri, baxın bu B səviyyələrini yaratmağa imkan verir. Deməli birinci halda atomlarda bəzi elektronlar C halına keçirsə, atom hərəkəti baxımında YC halına keçir. Və bu halda bir qismi yenidən az bir miqdarda enerji şualandırmaqla 3-cü YB halına keçir və beləliklə atomda həm C halında, həm B halında həyəcanlanmış halda olan atomların sayı kifayət qədər böyük olur. Və kənardan gələn digər bir, məsələn, belə deyək ki, impuls verici şualanma ilə həyəcanlanma zamanı B halında, YB halında, YA halına atom keçir və bu zaman qeyd etdiyimiz, məsələn, dalga uzunluğu təxminən 693 nanometr olan bir şualanma, bildiyiniz kimi bu da qırmızı oblasta düşür, şualanması baş verir. Həmin bu şualanma həm tezliyinə görə, həm enerjisinə görə çox güclü bir şualanma olur və məhz lazerin iş prinsipi də bax, qeyd etdiyimiz bu 3 keçid əsasında izah olunur. Birinci işığın udulmasıdır. Bu sonrakı keçid C-dən B-yə keçid spontan keçiddir, öz başına baş verən keçiddir. B-dən A-ya keçid isə məcburi şualanmadır. Yaqut kristalının əsasında düzəldilmiş lazerin prinsipal sxemini sizə təqdim etmək istəyirəm. Burada qeyd etdiyimiz kimi bir, bu yaqut çubuqlu kristalıdır. Onun bir ucu iki disklə sonuçlanır bu. Bir tərəfdə iki diski tam 100% qaytarıcı səthdir, üç isə qismən qaytarıcı səthdir, həm yarım şəffafdır. Dörd qurğusu dediyimiz kimi işıq mənbəyidir, o həmin yaqut kristalını işıqlandırması istifadə olunur. Adətən də bu qaz boşalma lampası olur və yaqut kristalının daxilində yaranan işıq cüzlər arasında hərəkət edir. Birinci halda iki cüzgüsündən şualanan işıq qarşına çıxan atomlarla toqquşduqda onları həyəcanlanmış vəziyyətə gətirir və həmin o atomlar enerji şualandırdıqda bu enerjinin bir qismi düzdür, üst cüzgüsündən xaricə çıxa bilirsə də əksər hissəsi geri qayıdır və yenidən iki cüzgüsündən qayıdan bu işıq şuaları çox güclü bir məcburi keçid, məcburi şualanma yaradır ki nəticədə biz yaqut kristalında lazer işığını, yəni qeyd etdiyimiz kimi enerji baxımından çox yüksək enerjiyə malik olan enerjinin şualandığını görə bilirik. Dostlar, lazerlərin o digər şualanmalardan çox mühüm fərqləri var. Bu fərqlər haqqında bir qismini mən sizə təqdim edəcəm. Bunun tətbiqləri ilə bağlı isə siz özünüzlə araşdırmalara başvurarsınız. Çünki müasir texnologiyalarda lazerlərin istifadəsi çox mühüm və çox praktiki baxımdan əlverişli bir şualanmadır. Birinci lazerlərin mühüm xüsusiyyəti ondadır ki, bunların səpilmə bucağı, genişlənmə bucağı məsafə görə baxda çox kiçikdir. Bu təxminən 10^-5 rədiyənə bərabərdir. Məsələn, müqayisə üçün deyim ki, əgər buradan aya biz lazeri yönləndirsək, ayın səthindəki işıqlanma dairəsi radiusu təxminən 3.8 kilometrə bərabər olur. Yəni bu böyük məsafədə bu qədər səpilmə bucağının kiçik olmasını göstərir. Sonra lazerin buraxdığı işıq olduğu zaman da xromatikdir. Fikir verirsək, günəş işığından gələn şualarda bütün spektrlər var. Qırmızı işıq məsələn işıq fordakı qırmızı işıq, qırmızı işıq əksər qırmızı işıqları buraxırsa, lazerin buraxdığı qırmızı işıq daha monoxromatikdir. Bu da təbii ki, interferensiya difraksiyasının tətbiqində çox mühümdür və lazerlər güclü işıq mənbələridir. Lazerlərin qeyd etdiyimiz kimi tətbiqi ilə bağlı, eləcə də şualanmanın təbiəti ilə bağlı, bunun fizikadakı rolu ilə bağlı mən sizdən tövsiyə edərdim ki, müəyyən qədər bir araşdırma aparın. Çünki bu şualanma həm mənbənin temperaturu, mənbənin tərkibi və s. haqqında çoxlu biliklərin əldə edilməsinə, həm də ki, qeyd etdiyimiz belə bir mühüm praktik tətbiqlərə imkan verir. Dostlar, beləlik dərsimiz sona çatır. Diqqətinizə görə sağ olun. Salam əziz şagirdlər, bugünkü dərsimizin mövzusu triqonometrik funksiyaların törəməsi olacaqdır.
Trigonometrik funksiyalar dedikdə təbii ki biz sinus x, kosinus x, tangens x və kotangens x funksiyalarını nəzərdə tutacağıq. Bu funksiyaların hər biri öz təyin oblastında diferensiyallanandır, yəni törəməyə malikdir. Sinusun təyin oblastı istənilən ədəd olduğuna görə sinus x funksiyası bütün ədəd oxunda törəməyə malikdir. Həmçinin kosinus x funksiyası haqqında da bunu deyə bilərik. Tangens x və kotangens x funksiyaları isə bütün ədəd oxunda diferensiyallanan deyil, amma öz təyin oblastında törəməyə malikdir. Çünki tangensin təyin oblastı pi bölü 2 üstə gəl pi k'dan fərqli nöqtələri idi. Kotangensin təyin oblastı isə pi k şəklində nöqtələrdən fərqli idi. İndi sinus x funksiyasının törəməsinin kosinus x-ə bərabər olduğunu göstərək. Törəmənin tərifinə görə yazmalıyam. Limit delta x sıfıra yaxınlaşdıqda sinus x üstə gəlinsin delta x minus sinus x bölünsün delta x-ə. Bu bərabərdir. Limit delta x sıfıra yaxınlaşdıqda sinus alfa minus sinus beta düsturuna görə fərqi hasilə çevirəcəm. Bu bizə 2 sinus fərqin yarısı, yəni delta x bölü 2 qalır, vurulsun, kosinus cəmin yarısı. Kosinus x plus delta x ilə x-i toplasaq 2x plus delta x eləyir və 2-yə də bölsək, x üstə gəlinsin, delta x bölünsün 2 alıram, məxrəzdə isə delta x, bu da bərabərdir, limit delta x sıfıra yaxınlaşdıqda mən bunu belə yazacağım. Sinus delta x bölünsün 2 bölünsün delta x bölünsün 2 vurulsun kosinus x üstə gəlinsin delta x bölünsün 2-yə. Biz limitlər bölməsini keçəndə birinci görkəmli limit keçmişdik. Birinci görkəmli limit belə idi. Limit t sıfıra yaxınlaşdıqda sinus t bölünsün t bərabər idi 1-ə. Bu limitdən istifadə etsək, sinus delta x bölü 2 böl delta x bölü 2 nisbətinin limiti 1 olar. Çünki bu sinus t bölü t şəklində ifadədir. Sadəcə burada t-nin əvəzində delta x bölü 2 dayanıb. Və ikinci ifadə isə delta x sıfıra yaxınlaşdıqda burada kosinus x qalır, bərabərdir. 1 vurulsun kosinus x. Yəni kosinus x alıram. Beləliklə biz göstərdik ki, sinusun törəməsi kosinusa bərabərdir. İndi isə kosinusun törəməsinin mənfi sinusa bərabər olduğunu göstərək. Bunu da yenə tərifdən istifadə edib də göstərmək olar. Artıq ona ehtiyac yoxdur. Mən kosinus x bərabərdir sinus pi bölü 2 minus x yazaram. Artıq sinusun törəməsinin nə olduğunu bilirəm. Ona görə sinus pi bölü 2 minus x-in törəməsini hesablayaram. Bu bərabərdir. Sinusun törəməsi kosinus idi. Onda bu bizə kosinus pi bölü 2 minus x vurulsun. Biri də pi bölü 2 minus x mürəkkəb funksiyadır deyə onun özünün törəməsi yazmalıyam. Pi bölü 2 minus x-in törəməsi bu da bərabərdir. Kosinus pi bölü 2 minus x bizə sinus x-i verir çevirmə düsturuna görə. Bu ifadənin törəməsi isə mənfi 1-i verir. Beləliklə biz aldıq ki, kosinus x-in törəməsi bərabərdir mənfi sinus x-ə. İndi isə tangensin törəməsini hesablayaq və göstərək ki, tangens x funksiyasının törəməsi 1 bölünsün kosinus kvadrat x-ə bərabərdir. Bunun üçün tangensin yerinə sinus x bölünsün kosinus x yazacağım və kəsrin törəməsini necə tapılır o qaydanı tətbiq edəcəm. Bərabərdir. Məxrəcin kvadratı sürətli olurdu birincinin törəməsi. Sinusun törəməsi vurulsun kosinus x minus tərsinə. Sürət vurulsun məxrəcin törəməsi. Sinus x vurulsun kosinus x-in törəməsi. Bu da bərabərdir. Sinusun törəməsi kosinus vermişdi. Kosinus vur kosinus kosinus kvadrat x elədi.
Kosinusun törəməsi mənfi sinus idi. Mənfi sinus var, mənfi sinus. Üstəgəl sinus kvadrat x verdi. Bölünsün kosinus kvadrat x. Və bu da bərabərdir. Sürət bizə 1-i verir əsas trigonometrik eyniliyə görə. 1 bölünsün kosinus kvadrat x alıram. Beləliklə aldıq ki, tangens x funksiyasının törəməsi həqiqətən də 1 bölünsün kosinus kvadratı x-ə bərabər imiş. Analoji qayda ilə kotangens x funksiyasının da törəməsinin mənfi 1 bölünsün sinus kvadrat x-ə bərabər olduğunu göstərək. Yenə burada kotangens x-in yerinə kosinus x bölünsün sinus x yazarıq. Və yenə də nisbətin törəməsini tətbiq etsək, məxrəcin kvadratı yuxarıda olacaq. Kosinusun törəməsi vur sinus. Minus kosinus x vurulsun sinusun törəməsi. Bərabərdir. Kosinusun törəməsi bizə mənfi sinus verirdi. Mənfi sinus vur sinus. Mənfi sinus kvadrat x. Minus burada da sinusun törəməsi kosinus verir. Kosinus vur kosinus. Kosinus kvadrat x verdi. Məxrəc isə olduğu kimi qaldı. Sürətdən mənfi birə qarşıya çıxarsaq və yenə də əsas trigonometrik eyniliyi nəzərə alsaq, bərabərdir mənfi 1 bölünsün sinus kvadrat x alaraq. Beləliklə biz göstərdik ki, kotangens x funksiyasının törəməsi mənfi 1 bölünsün sinus kvadrat x-ə bərabərdir. İndi isə bəzi misallara baxaq. Tutaq ki, bizə y bərabərdir x kvadratı vurulsun sinus x funksiyasının törəməsinin soruşur, onda y-iştirik bərabərdir, yazacağım. Artıq burada hasil var, 2 dənə funksiyanın hasilidir. Hasilin də törəməsi bildiyimiz kimi, x kvadratın törəməsi vur sinus x, üstə gəlinsin, x kvadratı vurulsun, sinus x-in törəməsi yazacağım. Və buradan da y-iştirik bərabərdir, x kvadratın törəməsi bizə 2x verdi. 2x vur sinus x, üstə gəlinsin, x kvadrat vurulsun, kosinus x-ə. Belə də saxlamaq olar və buradan və yaxud da x-i mötərizə xaricinə çıxarada bilərik. Belə bir suala baxaq. Tutaq ki, deyir, sinus x kvadratın törəməsinin sinus 2x-ə bərabər olduğunu göstərin. Sinus x-in kvadratı artıq mürəkkəb funksiyadır. Çünki mən bunu belə yaza bilərəm. Fu bərabərdir u kvadrat və u-nun özü isə sinus x-ə bərabərdir. Yenə mürəkkəb funksiyadan törəmə alma qaydasına görə f-iştirik bərabər olacaq. F-in u-ya görə törəməsi, yəni 2u, vurulsun u-nun x-ə görə törəməsi. U-iştirik x. Ona görə mən yazacağım ki, sinus x kvadratının törəməsi bərabərdir. 2 vurulsun sinus x, bir də vurulsun sinus x-in özünün törəməsi. Bərabər olacaq. 2 sinus x vurulsun sinusun törəməsi. Kosinus x verdi və bu da bizə sinus 2x-i verir. Belə bir suala baxaq. Y bərabərdir. Sinus 5x üstə gəlinsin. 4 vurulsun. Kosinus 3x. Funksiyasının törəməsini tapın. Yenə y-iştirik bərabərdir yazacağım. Sinusun törəməsi bizə kosinusu verirdi. Kosinus 5x vurulsun. 5x özünün törəməsi. Çünki sinus 5x artıq mürəkkəb funksiyadır. Üstə gəlinsin, 4 vurulsun. Burada da yenə kosinusun törəməsi bizə mənfi sinusu verirdi. Mürəkkəb funksiya olduğuna görə vurulsun 3x-in özünün törəməsi. Bu da bərabərdir. 5x-in törəməsi 5 verdi. 5 kosinus 5x qaldı. 3x-in törəməsi 3 verdi. 3-ü də 4-ə vurduq. Minus 12 vurulsun. Sinus 3x alaraq. Belə bir funksiyaya baxaq. Fx bərabərdir. Sinus x böl x olarsa f-iştirik x bərabərdir. Sualı. Yenə yazacağım. Sinus x böl x-in törəməsi bərabərdir. Artıq burada nisbət var. Məxrəcin kvadratı. Sürətin törəməsi vurulsun məxrəc, minus sürət vurulsun məxrəcin törəməsi. Bu da bərabərdir.
sinusun teoremesi bize kosinusu verdi. X var olsun kosinus x. Minus x'in teoremesi bize 1 verdi. Sinus x bölünsün x kvadrat alalım. Fx beraberdir. X kub vur. Sinus x üste gelinsin. Kosinus kvadratı x. Funksiyasının teoremesini tapaq. F'x beraberdir. X kub vurulsun. Sinus x'in teoremesi. Üste gelinsin. Kosinus kvadratı x'in teoremesi. Onda ben yazacağım ki F'x beraberdir. Artık bu hasildir. Hasilin teoremesini tətbiq edəcəyik. Bir dəfəlik yazacağım. X kubun teoremesi vur sinus. Yəni 3x'in kvadratı vur sinus. Üstə gəlinsin. X kub vurulsun. Sinusun teoremesi. Yəni kosinus x'e. Üstə gəlinsin. Kosinus kvadratın teoremesi. Kosinus kvadratın da teoremesi. 2 vurulsun. Kosinus x. Bir də vurulsun. Mürəkkəb funksiya olduğuna görə kosinus x'in özünün teoremesi. Bərabərdir. 3x kvadratı vur sinus x. Üstə gəl. X kub vur kosinus x. Kosinusun teoremesi mənfi sinus verir və bu 2 kosinusu vur. Sinus da bizə sinus 2x'i verir. Qarşısında da mənfi var. Minus sinus 2x alaraq. Belə bir suala baxaq. Fx bərabərdir. X üstə gəlinsin. Kosinus x olarsa f'x bərabərdir. 0 tənliyini həll edin. Bunun için biz əvvəlcə funksiyanın teoremesini tapmalıyıq. F'x bərabərdir. X'in teoremesi 1 verdi. Kosinus x'in de teoremesi isə mənfi sinus x'i verdi. Daha sonra isə aldığımız o teoremenin ifadəsini 0'a bərabər etməliyik. Və buradan da sinus x bərabərdir. 1 tənliyin alarıq və x də bərabərdir. Pi böl 2 üstə gəlinsin 2 pi k'ya. Ümumiyyətlə, f'x bərabərdir 0 tənliyinin köklərinə biz funksiyanın stasyonar nöqtələri və ya böhran nöqtələri deyəcəyik. Belə bir suala baxaq. Px bərabərdir olarsa və x də 0 ilə pi böl 4 arasında yerləşir. P'x bərabərdir suala. Yəni, verilmiş bu funksiyanın teoremesini tapaq. Bu funksiyanın teoremesini tapmaqdan ötürü, əvvəlcə biz bu ifadəni bir qədər sadələşdirək. Tangens kvadrat x'e bir t kimi baxsaq, biz bu cəmin 1 minus t, üstə gəl t kvadrat, minus t kub, üstə gəl 3 nöqtə vs. olduğunu alırıq. Və on aydındır ki, burada x 0 ile pi böl 4 arasında yerleşdiyindən t daxil olacaq 0, 1 arasına, yarım intervalına. Bu cəm həndəsi silsilədir. B1 bərabərdir 1'dir və Q də bərabərdir mənfi T'dir. Və T də 1'dən kiçikdir. Yəni bu cəm sonsuz azalan həndəs silsilədir. Sonsuz azalan həndəs silsilənin də cəmi bildiyimiz kimi S bərabər idi. B1 bölünsün 1 minus Q idi. Ona görə biz bu cəm üçün belə bir ifadə alarıq ki, Px bərabərdir B1, yəni birinci həddimiz 1'dir, bölünsün 1 minus Q'yə. Q'miz burada bizim mənfi tangens kvadrat x'e bərabərdir. Yəni Px bərabərdir. 1 bölünsün, 1 üstə gəlinsin tangens kvadrat x alırım. 1 üstə gəl tangens kvadrat x də əsas trigonometrik eyniliklərdən biri idi. Alıram ki, Px bərabərdir. 1 bölünsün, 1 üstə gəl tangens kvadrat x, 1 böl kosinus kvadrat x'e bərabər idi. Bərabərdir kosinus kvadrat x alıram. Beləliklə, biz bu funksiyanı sadələşdirdikdə kosinus kvadrat x alırıq və kosinus kvadrat x'in də teoreməsi, onda p'x bərabər olacaq. 2 vurulsun, kosinus x vurulsun, kosinusun özünün teoreməsi mənfi sinus x'e. Yəni, p'x bərabərdir mənfi sinus 2x almış olurum. Beləliklə, verilən funksiyanın bu yarım intervaldakı törəməsi mənfi sinus 2x'e bərabər oldu. Belə bir funksiyaya baxaq. Fx bərabərdir. Kosinus x vurulsun sinus 2x olarsa f'pi böl 2 bərabərdir suala.
Yəni bu funksiyanın törəməsini tapmalıyıq və törəmə funksiyada argumentin əvəzinə pi bölükünü qoymalıyıq. Bunun üçün biz əvvəlcə funksiyanın törəməsini tapaq. f'x bərabərdir cosinus x vurulsun sinus 2x'in törəməsi. Bu bərabər olacaq hasildir. Hasilin törəməsi cosinusun törəməsi vur sinus. Cosinusun törəməsi bizə mənfi sinus x verdi. Vurulsun sinus 2x üstə gəlinsin. Cosinus x vurulsun sinus 2x'in törəməsi. Sinus 2x'in də törəməsi bizə cosinus 2x verdi və mürəkkəb funksiya olduğuna görə 2x'in öz törəməsinə vurmalıyam. Oradan da 1, 2 gəlmiş olur. Və bu törəmə funksiyada x'in əvəzinə pi böl 2-ni yazsaq, onda f'iştirik pi böl 2 bərabərdir. X'in yerinə pi böl 2-ni yazdıqda burada sinus pi yaranır, sinus pi 0 olur. Burada cosinus pi böl 2 yaranır. Vurulsun cosinus pi, vurulsun 2 və bu da 0-a bərabər olur. Çünki cosinus 90 dərəcədə 0-a bərabər idi. Fx bərabərdir. Y üstü 2x, vurulsun sinus 3x. Funksiyası 3-ün f'iştirik 0-ı hesablayaq. Bərabərdir suala. Yenə burada da əvvəlcə funksiyanın törəməsini tapacaq. F'iştirik x bərabərdir. Y üstü 2x, vurulsun sinus 3x'in törəməsi, bu bərabər olacaq, hasildir. Y üstü 2x'in törəməsi, yəni bu bizə y üstü 2x'i verəcək, vurulsun 2, vurulsun sinus 3x, üstə gəlinsin. Y üstü 2x, vurulsun sinus 3x'in törəməsi. Sinus 3x'in də törəməsi bizə cosinus 3x, vurulsun 3'ü verəcək və bu funksiyada x'in əvəzinə 0 yazdıqda biz f'iştirik 0 bərabərdir. Bu ifadə 0-a gedəcək. Burada x-in yerinə 0 yazdıqda cosinus 0 1-i verəcək. Y üstü 0-da 1-i verəcək və yerdə 3 qalacaq. Beləliklə f'iştirik 0 bərabərdir 3 alaraq. Əziz şagirdlər, bugünkü dərsimizin mövzusu trigonometrik funksiyaların törəməsi idi. Çox sağ olun, növbəti dərslərdə görüşənədək. Salam əziz 11-cilər, xoş gördük. Bugünkü dərsimiz Hüquqi İslahatlar və Demokratik Dövlət Quruculuğu 20-ci əsrin 90-cı illərində həyata keçirilən sosial-iqtisadi islahatlar. Biz bilirik ki, Azərbaycan 1991-ci il 18 oktyabrda öz müstəqilliyini yenidən bərpa etmiş oldu və yeni yaranan dövlət demokratik, hüquqi və dünyəvi respublika qurulmaq baxımından həyata keçirilən islahatları 3 dövrə bölmək olar ki, hansı ki, birinci dövr Azərbaycan Respublikasının yaranmasından, yəni 1991-ci il 18 oktyabrdan 1993-cü il 15 iyuna qədər, yəni Heydər Əliyevin Azərbaycanda hakimiyyətə gəldiyi dövrə qədər. İkinci dövr 1993-cü il 15 iyundan 1995-ci il 12 noyabr Konstitusiyamızın qəbul edildiyi dövrə qədər. Üçüncü mərhələ isə 1995-ci il 12 noyabrdan 2003-cü il 12 dekabra qədər olan dövrdür. Və biz hansı ki, birinci mərhələ haqqında 1991-ci ildən 93-cü ilə qədər olan dövrdə baş verən hadisələrlə bağlı əvvəlki dərslərimizdə yetəri qədər məlumat əldə etmişik. İkinci mərhələ 1993-cü il 15 iyun, 1995-ci il 12 noyabra qədər olan dövrdür. Ekrana diqqət yetirsək, 1921, 1937 və 1978-ci il hadisələrini birləşdirən ümumi cəhət nədir? Mən əminəm ki, hər biriniz bu sualın cavabını dəqiqliklə deyə biləcəksiniz. Ya həmin illərdə Azərbaycan SSR-nin konstitusiyası qəbul edilmişdi. Konstitusiyada formal da olsa söz, mətbuat, vicdan azadlığı qeyd olunurdu. Ən əsası 78-ci il konstitusiyasında bilirik ki, məhz Azərbaycan dilinin dövlət dili elan edilməsi məsələsi öz əksini tapmışdır. Bilirik ki, Azərbaycan çox millətli ölkədir və bunların hamısını nəzər alaraq Heydər Əliyev Azərbaycan Respublikası müstəqil Azərbaycanın konstitusiyasının qəbul edilməsi üçün göstəriş verdi və bunun üçün 1995-ci il iyununda Konstitusiya Komissiyası yaradıldı ki, bu komissiyanın tərkibinə dövrün tanınmış hüquqşünasları, qanunverici, icraçı, hakimləri daxil edilmişdi. Onlar yeni konstitusiya hazırlayarkən
Heydər Əliyevin məsləhətlərinə əsas tutaraq qabaqcıl dövlətlərin nümunəsində yeni konstitusiya hazırladı. Bu konstitusiya kütləvi informasiya vasitəsi ilə ictimaiyyətə təqdim edildi və uzun müzakirələrdən sonra nəhayət 1995-ci il 12 noyabr Azərbaycan Respublikasının konstitusiyası qəbul edilmiş oldu. Daha sonra 3-cü mərhələdə nələr baş verdiyinə diqqət yetirək. Biz dərsin əvvəlində qeyd etdik ki, 3-cü mərhələ 1995-ci il 12 noyabrdan 2003-cü ilin dekabrına qədər olan hadisələrdir. Və bu dövrdə müstəqil Azərbaycanın ilk parlament islahatları seçkiləri keçirildi. 1995-ci ildə birinci parlament seçkiləri, daha sonra bu parlament seçkiləri 5 ildən bir 2000-ci ildə, daha sonra 2005, 2010, 15, 20-ci illərdə də parlament seçkiləri həyata keçirilmişdir. Daha sonra Azərbaycanda 1996-cı il prezident yanında Hüquqi İslahatlar Komissiyası yaradılmış oldu. Məhz yenə də hər şeyin ilki şərqdə Azərbaycanda ilk dəfə olaraq ölüm hökmü ləğv edildi. Daha sonra həmin ildə 1998-ci ildə senzura ləğv edildi. Söz, mətbuat, vizan azadlıqları elan edilmiş oldu. Həmin ildə, daha sonra 1998-ci ildə qadın problemləri üzrə dövlət komitəsi yaradıldı. Biz bilirik ki, Azərbaycan məhz 1995-ci ildə Beynəlxalq Qadın Konvensiyasına qoşulmuşdu ki, məhz bu konvensiya əsasında komitə yaradılmış oldu. 98-ci ildə daha sonra Azərbaycanda Konstitusiya Məhkəməsinin yaradılmış oldu. Daha sonra Azərbaycanda 1998-ci il 11 oktyabrda Heydər Əliyev növbəti dəfə xalqın etimadını qazanaraq Azərbaycan Respublikasının prezidenti seçilmiş oldu. Digər bir yenilik isə ilk dəfə olaraq 1999-cu il 12 dekabrda məhz Azərbaycanda ilk bələdiyyə seçkiləri həyata keçirilmiş oldu. Daha bir yenilik ondan ibarət oldu ki, 2000-ci ildə Azərbaycanda hakimlər xüsusi imtahanlardan keçməsi təcrübəsi əsasında artıq vəzifələrdə tutmaq, yəni yeni təyinatlar əldə etmək hüququ əldə etmiş oldu. Bu, Azərbaycanın hüquqi, demokratik və dünyəvi dövlət yaratmaq uğrunda islahatlar idi ki, və bu islahatların nəticəsidir ki, bugün biz dünyada demokratik dövlət kimi tanınmış oldum. Bununla bərabər Heydər Əliyev təkcə hüquqi dünyəvi demokratik dövlət yaratmaqla yox, həmçinin xalqın rifahını yaxşılaşdırmaq, əhalinin yaxşı yaşamasını, ölkənin iqtisadiyyatı inkişaf etdirilməsi üçün bir sıra tədbirlər gördü. Məhz bunun nəticəsidir ki, sosial-iqtisadi islahatların həyata keçirilməsi birinci mərhələsi 1993-97-ci illəri əhatə edir ki, və bu dövrdə nələr baş vermişdi? Həmin vaxtı əsas məqsəd ölkənin dərin iqtisadi böhranından çıxarıldı, bazar və dünya iqtisadiyyatına inteqrasiya edilmiş oldu. Daha mühüm bir qərarlardan biri isə əhalinin sosial müdafiəsini yaxşılaşdırmaq üçün sosial müdafiə haqqında qanun qəbul edildi və bu qanun əsasında Dövlət Sosial Müdafiə Fondu yaradılmış oldu. Daha bir mühüm qərarlarından biri 1994 xarici ticarət haqqında sərbəstlik belə bir fərman verilmiş oldu. 1996-cı ildə torpaq islahatı həyata keçirildi. Bu torpaq islahatında nə deyilirdi? Torpaq islahatında ilk dəfə olaraq keçmiş SSRİ ölkələrində məhz Azərbaycanda torpaq pulsuz olaraq kəndlərin ixtiyarına verildi. Və bu islahat nəticəsində Azərbaycanda xüsusi dövlət və bələdiyyə mülkiyyət formaları yaradılmış oldu. Daha sonra həmin ildə daha bir fərmanla özəlləşdirmənin normativ hüquqi bazası yaradılmış oldu. Əziz şagirdlərimiz, Heydər Əliyevin xüsusi diqqət yetirdiyi sahələrdən biri də neft strategiyası idi ki, Heydər Əliyevin neft strategiyasının əsasını nə təşkil edirdi ki, birinci mühüm amil neftin emalında dünyanın ən müasir texnologiyalarının istifadə edilməsi və neftdən gələn gəlirləri digər sənaye sahələrinin inkişafına yönəltmək və neftdən gələn gəlirin xalqın rifahının yaxşılaşdırılmasına yönəldilməsi idi. Azərbaycanın neft strategiyanın əsası 1994-cü il 20 sentyabrda. Həmin müqavilə əsasən dünyanın 8 ölkəsinin 13 ən iri nüfuzlu neft şirkəti Azərbaycan neft sənayesinə yatırtmış oldu. Və həmin bu əsrin müqaviləsindən irəli gələn məsələləri həll etmək üçün 1995-ci ildə
Azərbaycan Beynəlxalq Əməliyyat Şirkəti, 1996-cı ildə isə Xəzər Beynəlxalq Neft Şirkəti yaradılmış oldu. Daha sonra əsrin müqaviləsinə əsasən ilk neft hasilatı 1997-ci ildə baş vermiş oldu. Məhz 1997-ci ildə ilk dəfə olaraq şimal, yəni Bakı Novorossiyski neft kəməri istifadəyə verilmiş oldu. Və bu Azərbaycan neftinin dünya bazarına çıxarılması üçün atılan mühüm amillərdən biri olmuşdu. Daha sonra Heydər Əliyevin iqtisadi islahatlarının ikinci mərhələsi 1998-ci ildən 2002-ci ilə qədər olan dövrü əhatə edir ki, və bu dövrdə əsas məsələlərdən biri biz bilirik ki, Azərbaycan 1-ci Qarabağ müharibəsində 1 milyondan çox soydaşımız öz ata-baba torpaqlarını tərk etmişdi və Respublikanın müxtəlif rayon və şəhərlərində məskunlaşmışdılar ki, məhz 1998-ci ildə qaçqın və məcburi köçkünlərin sosial müdafiəsinin yaxşılaşdırılması üçün xüsusi dövlət proqramı qəbul edildi. Daha sonra 1999-cu ildə Bakı-Supsa Qərbi Neft Kəməri istifadəyə verildi. Daha sonra 1999-cu ildə Dövlət Neft Fondu yaradıldı. 1999-cu ildə İstanbul samitində Bakı-Tbilisi-Ceyhan neft kəmərinin əsası qoyuldu. Biz bilirik ki, bu neft kəmərinin istifadəsi 2006-cı ildə məhz İlham Əliyevin prezidentlik dövründə baş tutdu. Digər mühüm layihələrdən biri də 2001-ci ildə Bakı-Tbilisi-Ərzurum qaz kəməri haqqında saziş imzalandı. Bu sazişin də həyata keçirilməsi 2006-cı ildə İlham Əliyevin dövründə baş vermiş oldu. Daha sonra Bakıda 1998-ci ildə Böyük İpək Yolu Beynəlxalq Konferansı keçirildi ki, bu konferansda İpək yolunun bərpası və mənzil qərargahının yaradılması qərar alındı ki və bu mənzil qərargahı məhz Bakıda yerləşdirilməsi haqqında qərar qəbul edilmiş oldu. Heydər Əliyev Azərbaycan Respublikasının prezidenti olduğu dövrdə 1993-2003-cü illərdə Azərbaycanda həyata keçirdiyi islahatlar nəticəsində məhz Azərbaycanın dünyanın dövlətləri ilə eyni cərgədə durmaq hüququ əldə elədi. Məhz Azərbaycan dünyada öz sözünü deyən bir dövlətə çevrildi və Heydər Əliyevin həyata keçirdiyi islahatlar xalqın yaşayış səviyyəsinin yaxşılaşdırılmasına və daha da inkişaf etdirilməsinə xidmət etmişdir. Əziz 11-cilər, bugünkü dərsimiz bu qədər. Dərsin sonundakı sualları cavablandırmaqla bir daha özünüzü yoxlamış olarsınız. Sağ olun, növbəti dərslərdə görüşənə dək.